bu gündən başlayaq. Həm vəkil, prokuror, hakim və ədliyyə sahəsində çalışanlar, eyni zamanda vergi orqanlarda çalışmaq istəyənlər imtahan verəcəklər və mart ayının sonuna kimi bu proses davam edəcək. Yeri gəlmişən artıq bir ilə yaxındır ki, bu imtahanlar təşkil olunmurdu. Hal-hazırda imtahanlar keçirilir, şəffaflığın təmin edilməsi yenə də əsas götürülüb, proses necə gedəcək və əsas məqamlar nədən ibarət olacaq biz istəyərdik ki, bu haqda danışaq, ekspertimizlə söhbətimiz edək. Bizimlə bağlantıda Konstitusiya Araşdırmalar Fondunun rəhbəri hüquqşünas Əli Məmməd Nuriyevdir. O bizə prosedur haqqında ətraflı məlumat verəcək. Qəbul necə həyata keçirilir, şəffaflığı qorumaq üçün hansı addımlar atılmalıdır? Bu və digər suallarımıza əlbəttə ki, cavab tapmağa çalışacağıq. Əli Məmməd bəy, hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Salam, sabahınız xeyir. Xoş gördük, Əli Məmməd müəllim. Uğurlu olsun işiniz. Çox sağ olun, minnətdarıq sizə. Əli Məmməd bəy, istəyərdik ki, elə prosedur barədə əlbəttə ki, tamaşaçılarımızı məlumatlandırasınız. Həm də şəffaflığın qorunması üçün hansı addımlar atılmalıdır? Çünki bu çox əhəmiyyətli, belə deyim, sahədir, xüsusilə də vəkillərin qəbulu. Bilirsiniz ki, bugün vəkillərin növbəti qəbulu baş verəcəkdir. Yəqin, hardasa bir saatdan sonra İmtihanlar başlayacaqdır. Bu 2018-ci ildən başlayaraq artıq bir neçə dəfə vəkillərin işə qabulu baş vermişdir və qeyd etməliyəm ki, bütövlükdə 2018-ci ildən bugünə qədər vəkillərin sayı 100% artmışdır və belə ki, 1844 nəfərə çatmışdır. Bu, əlbəttə ki, əhəmiyyətli rəqəmdir. Çünki vəkillərin sayının çox olması həm də keyfiyyətli hüquqi yardımla bağlıdır. İstər vəkilliyə, istər ədliyyə orqanlarına işə qabul, istər hakimliyə, istərsə prokurorluq orqanlarına qabul bu günləri şəffaf şəkildə həyata keçirilir. Bunu nəyə görə demək istərdim? Ona görə ki, biz bu prosesləri vətəndaş cəmiyyəti olaraq müşahidə edirik və bizim gözlərimizin qarşısında bu proses baş verir. Ümumiyyətlə, prosedur ondan ibarətdir ki, hər şeydən əvvəl vakant yerlərlə bağlı, xüsusilə bu dövlət orqanları ilə bağlı söhbət gedir, prokurorluq orqanları, hakimlik və ədli orqanlarda işə qabulla bağlı, vakant yerlərlə bağlı müsabiqələr elan olur. Əvvəl ilkin olaraq test usulu ilə həyata keçirir. Çox sadələşdirilmiş formatadır. Siz yalnız ərizə müraciət edir və ərizələr əsasında qəbul edilir həmin ərizələr. Daha sonra həmin şəxslər test imtihanına buraxılır və bu test imtihanları 3 saat ərzində baş verir. Yeri gəlmişən qeyd etməliyik mi? Doğrudan da sizin qeyd etdiyiniz kimi son bir ildə imtihanlar baş verməmişdir. Çünki ölkədə COVID-19-da pandemiya idi. Belə bir şəraitdə test imtihanların keçirməsi xüsusilə də müəyyən çətinlik yaradırdı. Ona görə də bunun tövlükdə o vəziyyətin nisbətən yaxşılaşması ona imkan verdi ki, dərhal dövlət orqanlarına, söylədiyim dövlət orqanlarına münasibətdə imtihanlar başladı. Artıq ötən ay, fevral ayında prokurorluq orqanlarına imtihan olmuşdu. Bilirsiniz, 3 martda ədli orqanlarına imtihan oldu. Ötən ay həm də hakimliyə imtihanlar olmuşdur. Və bu imtihanlar prosesini həm yerli, həm də beynəlxalq müşahidəçilər izləyir. Onlar dəvət olunurlar bu prosesə. İmtihan başlanmaqdan ilk əvvəl bütövlükdə prosesə baxılır və bütün o test sualları əlbəttə möhürlənmiş konvertdə olur. Sonra o hamının gözü qabağında imtihan başlanmasına 15 dəqiqə qalmış açılır və sonra paylama baş verir hər kəsə və daha doğrusu paylama kompüterdə olur bunlar və kompüterdə hər kəs 3 saat müddətində həmin suallara cavablandırır və sualların cavabları da dərhal imtihandan sonra qutaranda həmin imtihan həmin şəxs ona təqdim olunur arayışla birlikdə, əgər o istəyirsə və həmin gündə test imtihanlarının nəticələri saytlarda yerləşdirilir. Bu həm də onu göstərir, bu da şəffaflığın göstəricilərindən biridir. İmtihan prosesi tam, belə deyək ki, video nəzarət altında olur. Ona görə də hər hansı bir köçürmə hallarının baş verməsi mümkün deyil. Və əgər imtihan prosesini biz izləyək... Əli Məmməd müəllim, bu gündən...
artıq vəkillər vəkil olmaq istəyən imtahanları verəcəklər və bizim əməkdaşımız hal-hazırda oradadır və onunla bağlantı eləyəcəyik və onun da ilkin olaraq verdiyi məlumata əsasən şəffaflığı təmin edilməsin. Bütün buyurun, buyurun Əli Məhəmməd müəllim. Yer gəlmişik, bəli, bu günləri 222 şəxs vəkilliklə bağlı test imtahanı verəcəkdir. Birinci mərhələ test imtahanıdır. Daha sonra məsələn prokurorluq orqanlarında və hakimlərdə burada yazılıdır. Üçüncü mərhələ şifahi mərhələdir. Amma ədliyyə orqanlarında birinci mərhələ testdir, sonra ikinci mərhələ söhbətdir. Yəni burada. Yeri gəlmişən qeyd edim ki, hər kəs imtahanın nəticələrindən əgər narazıdırsa, apellyasiya şurasına müraciət edə bilər. Və eyni zamanda məhkəməyə müraciət edə bilər bu məsələlərdə. Əl-Məhəmməd müəllim, sizdən öyrənmək istəyərdik. Bildiyimə görə təxminən bir ildə artıq həm vəkil olmaq istəyəni, həm də ədliyyə orqanlarına belə imtahanı götürülmürdü. Və yer gəlmişən gələn həftə, mart ayının 9-unda Milli Məclisdə icra haqqında qanuna da müzakirəsi aparılacaq və orada da bildiyimiz qədərilə əsas məsələ şəffaflığın obyektivliyinin təmin edilməsidir. Ümumiyyətlə, bugün keçirilən imtahan və icra haqqında qanuna da dəyişikliklər olunacaq. Şəffaflığın təmin edilməsi üçün bu sahədə nələri etmək lazımdır ki, artıq prokurorluq orqanlarına qəbul olunmaq üçün ənənəvi qaydalar olmasın? Yəni, hər kəs bacarıqlı, savadlı gənclər də bu sahədə işləyə bilsinlər. 2000-ci ildən başlayaraq artıq test imtahanları həm prokurorluq orqanlarına keçirilir, həm də ədli orqanlarına, həm də eyni zamanda hakimliyə test imtahanları keçirilir. Eyni zamanda 2004-cü ildən vəkilliyə test imtahanları başlanmışdır. Bilirsiniz, qeyd etməliyəm ki, bu test imtahanlarının olması faktiki olaraq qeyri-rəsmi belə deyək, münasibətlərə son qoymuşdur. Yəni, bu birinci xüsusi olaraq qeyd etmək istərdim. Eyni zamanda test imtahanlarının həyata keçirilməsi zamanı da müşahidə sisteminin qurulması da şəffaflığın tam təmin edilməsinə imkan yaradır. Çünki bu prosesdə müstəqil mütəxəssis ekspertlər iştirak edir və qeyri-hökumət təşkilatlarının, yerli beynəlxalq qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak edir. Hər şey bu proses göz qabağında baş verir və dərhal da daha sonra nəticələr elan olur. Əlbəttə ki, ikinci mərhələnin özündə də yazılı da yenə də müşahidəçilərin iştirakı tam təmin olunur. Bu da yeni qeyd etmək istərdim ki, şəffaflığın davamlı olmasının göstəriciləridir. Həmçinin başqa bir məsələ ondan ibarətdir ki, imtahan başa çatandan sonra nəticələr elan olunur. Bu çox əhəmiyyətli bir məsələdir. Yəni, bunun üzərində hər hansı bir əməliyyat etməsi mümkün olan bir məsələ deyil. Şəxs imtahanın sonunda öz balını görür, nə qədər o bal toplamışdır artıq. Və keçid balları da əvvəlcədən müəyyənləşdirilmişdir. Tutaq ki, prokurorluq orqanlarına 90 ballıq sistemdə 70-dən yuxarı bal toplanmalıdır. Eyni zamanda hakimliklə bağlı məsələlərdə də 70-dən yuxarı bal toplanmalıdır. Amma ədli orqanlarına işə qəbulla bağlı məsələlərdə 55 baldan yuxarı keçid balı sayılır. Və burada suallar, əvvəlcədən suallarla bağlı məsələlər də tam öz əksini tapmışdır. Hər kəsə imtahan qaydaları və yaddaş kitabçıları verilir ki, orada artıq mövzular müəyyənləşdirilmiş ki, hansı istiqamətdə belə deyək ki, suallar düşə bilər. Bu, konstitusiyada, məsələn, cinayət, mülki prosesal, inzibati prosesal və digər bu məcəllələr adları sadalanır ki, bu istiqamətdə suallar olacaqdır. Yəni, buradan suallar keçirilir və ona görə də hər kəs üçün hazırlıq üçün də o və nədən suallar düşə bilər, tam aydınlıq və müəyyənlik vardır. Həm vacib olan məsələlərdən biri də ondan ibarətdir ki, imtahanlarda müəyyənlik olsun və konkret olaraq bilsin ki, şəxs hazırlaşanda hansı belə deyək ki, mövzular ola bilər və o mövzulara uyğun olaraq, o istiqamətlərə uyğun olaraq hazırlaşsın. Bu da çox vacib bir məsələdir, qeyd etməliyəm. Digər tərəfdən bu prosesin izlənməsində təkcə vətəndaş cəmiyyəti yox, eyni zamanda kütləvi informasiya vasitələridir. Və daha sonra həm də şikayət vermə proseduralarının aidə olması da çox vacib bir məsələdir. Və onda hər bir namizəd eyni zamanda əgər narazı qalırsa, bunun hansı qaydada şikayət verməsi, hansı mərhələrdən keçməsi ilə bağlı məsələ də vardır. Bu şikayətlərin söylədiyim kimi həm məhkəməyə qədər, məhkəmə də verə bilər, eyni zamanda apellyasiya qaydasında da verə bilər. Digər tərəfdən, həmçinin seçki komissiyasının üzvlərinin təşkili də çox əhəmiyyətli bir məsələdir. Məsələn, ədliyyə vəkilliyi orqanlarına, vəkilliyə ixtisas komissiyası orada fəaliyyət göstərir. İxtisas komissiyasında həm alimlərdən,
həm hakimlərdən, həm də vəkillərdən ibarət bir komissiyadır. Yəni burada da bu dizayn ilə qurulmuşdur ki, tam olaraq o gələcəkdə imtahanların o şəffaf və obyektiv keçirilməsini təmin edən şərtlərdir. O baxımdan da hesab edirəm ki, hazırki şəraitdə məsələn belə prokurorluq orqanında 22 artıq müsabiqə keçmişdir indiyə qədər və minə yaxın şəxs prokurorluq orqanlarının işə qəbul olmuşdur. Prokurorluq orqanlarının 68% hal-hazırda gənzləşmişdir. Bu çox vacib məsələ. Yeni nəsil idarəçilər gəlir, yeni nəsil prokurorlar gəlir, yeni nəsil ədliyyə orqanları, ədliyyə işçiləri gəlir. Yeri gəlir, burada ədliyyə işçilərinlə bağlı məsələn qəbulda həm probasiyada, həm icra sistemi, həm də qeydiyyatla bağlı məsələ. Həmçinin başqa bir istiqamətdə də notariat orqanlarından seçki də eyni qayda. Daha doğrusu notariat orqanlarına işə qəbul da eyni qaydada keçirilir. Tam şəffaf, yəni test üsulu, sonra söhbət və bu söhbətin özündə də ikinci mərhələdə də yenə də müşahidəçilər iştirak edir. Müşahidəçilərin gözü qabağında baş verir bu proses və tam olaraq qeydə alınır. Minnətdarıq sizə Əl-Məmməd bəy. Bilirəm ki, bu günləri dövlət qulluğuna qəbul, ayrı-ayrı xüsusi dövlət qulluğuna qəbulla bağlı məsələlərdə şəffaflıq tam olaraq təmin olunmuşdur. Sadəcə olaraq mən ümid etmək istərdim ki, bizim iddiaçılar, hüquqşünaslarımız bu prosesdə daha fəal surətdə iştirak edir və öz qabiliyyətlərini, biliklərini təqdim etmək üçün əlverişli imkandan istifadə edəcəklər və bizim bu kadr potensialının möhkəmlənməsi, şəffaf şəkildə keçirilməsi də ölkədə həm onun rəqabət qabiliyyətinin güclənməsinə gətirib çıxartır, həm də eyni zamanda keyfiyyəti gələcəkdə fəaliyyətlərin dövlət qulluğunun qurulmasına da əhəmiyyətli dərəcədə töhfə. Çox sağ olun. Çox sağ olun. Minnətdarıq sizə Əl-Məmməd bəy. Ətraflı məlumata görə təbii ki, qaydalarla bağlı Əl-Məmməd bəy bizə məlumat verdi.